İyunun 4-də Bakıda keçirilən Dünya Azərbaycanlılarının 4-cü qurultayı çərçivəsində lobi quruculuğu, dəyişən geosiyasi reallıqlar, yəni qlobal iqtisadi tendensiyalar kontekstində mövzusunda iclas keçirilib. İyunun 4-də Bakıda Heydər Əliyev mərkəzində Dünya Azərbaycanlılarının 4-cü qurultayı keçirilib. Qurultayda 49 ölkədən 500-dən çox diaspor nümayəndəsi və qonaq iştirak edib. Qonaqların içərisində xarici ölkələrin Azərbaycana dost münasibəti ilə tanınan nüfuzlu siyasətçiləri, ictimai xadimləri, elm adamları və bir neçə ölkənin yüksək vəzifəli şəxsləri, parlament üzvləri də vardır. Qurultayda iştirak edən xarici ölkələrin Azərbaycana dost münasibəti ilə tanınan nüfuzlu siyasətçiləri, İctimai xadimləri, elm adamları və bir neçə ölkənin yüksək vəzifəli şəxsləri parlament üzvləri idi. Xaricdən dəvət olunan qonaqlarla yanaşı, qurultayın işində Azərbaycanın müxtəlif dövlət və hökumət strukturlarının, qeyri-hökumət təşkilatlarının, elm, təhsil, mədəniyyət və digər yaradıcı qurumların, siyasi partiyaların təmsilçilərindən ibarət 360 nəfərlik heyəti də iştirak edib. Qurultayın açılış mərasimində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev də iştirak edib. Dövlət başçısı bu qurultayın soydaşlarımızın birləşməsi üçün mühüm addım olduğunu bildirmişdir. Xaricdə yaşayan zəngin bizneslə məşğul olan soydaşlarımızı Azərbaycana sərmayə qoymayı səsləyən dövlət başçımız son illərdə Azərbaycana 200 milyard dollar sərmayə qoyulduğunu və bunun bürokratik əngəlləri aradan qaldırılmasının göstəricisi olduğunu bildirmişdir. Xaricdə yaşayan zəngin bizneslə məşğul olan soydaşlarımızı Azərbaycana sərmayə qoymağa səsləyən dövlət başçımız son illərdə Azərbaycana 200 milyard dollar sərmayə qoyduğunu və bunun bürokratik əngəlləri aradan qaldırılmasının göstəricisi olduğunu bildirmişdir. Eləcə də Ermənistan işğalçılıq siyasəti nəticəsində ərazilərimizin 20%-nin zəbt olunduğu, 1 milyondan çox insanın qaçqın və məcburi köçkünə çevrildiyini, Xocalı soyqırımının törədildiyini də diqqətə çatdırmışdır. Bu məsələdə informasiya mənbələrinin genişləndirilməsinin diaspor internet və yazılı mətbuat resurslarından daha geniş yararlanaraq münaqişə ilə bağlı həqiqətlərin geniş miqyasda yaymasının zəruriliyinə toxunan dövlət başçımız apreldə ermənilərin yalan informasiya əl atmaq niyyətlərinin puça çıxdığını, bu döyüşlərin Ermənistanın növbəti təxribat olduğunu, Azərbaycan ordusunun onlara layiqli cavab verərək düşməni susturduğunu bildirmişdir. Qurultayın açılışında Prezident İlham Əliyevin tarixi nitq söylədiyini vurğulayan komitə sədri dedi ki, bu nitq diaspor üzvlərinin gələcək fəaliyyəti üçün proqram xarakterli oldu. Yekun toplantıda Azərbaycan Respublikasının Prezidenti, İctimai-Siyasi Məsələlər üzrə Köməkçisi, İctimai-Siyasi Məsələlər Şöbəsinin müdürü Əli Həsənov da iştirak edirdi. Tədbirin təşkilatçısı olan Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimov 2 gün davam edən müzakirələrin uğurlu olduğunu vurğuladı və iştirakçılara təşəkkür etdi. Panel iclaslarına moderatorluq edən Professor Aygün Attar, deputat Elman Nəsirov və Diaspor Komitəsinin sədrinin müavini Ramin Məmmədov da müzakirələr barədə fikirlərini bölüşdülər. Səslənən önəmli fikirlərdən bəhs etdilər. Qurultayda yekun nitqi söyləyən Prezidentin İctimai Siyasi Məsələlər üzrə Köməkçisi, İctimai Siyasi Məsələlər Şöbəsinin müdürü Əli Həsənov bütün qurultay iştirakçılarına uğurlar arzuladı. Dünyanın dörd bir tərəfindən Azərbaycana doğma yurda gələn Azərbaycanlıların dünya Azərbaycanlılarının ən avantqard hissəsi və fədakar nümayəndələridir deyə dövlət rəsmisi bildirildi. Əhəsənov xatırlatdı ki, dünya Azərbaycanlıların bir araya gəlməkdə bağlı ideyanı ilk dəfə Xalq Cumhuriyyətinin qurucuları irəli sürüb. Dövlət rəsmisi Əli bəy Hüseynzadə, Məhəmməd Əmin Rəsulzadə, Fətəli xan Xoyski kimi işıqlı simaların adını sayğı ilə çəkdi və onların Azərbaycançılıq ideyasını irəli sürməsindən danışdı. Təəssüf ki, Cümhuriyyətin cəmi 23 ay yaşaya bildiyi üçün bu ideyanı gerçəkləşdirmək mümkün olmadı, deyə əlavə etdi. Əhəsənov dedi ki, 1993-cü ildə mərhum prezident Heydər Əliyev Azərbaycançılıq ideyasının möhkəmləndirilməsi, bir dövlət ideologiyası kimi formalaşmasında istiqamətində addımlar atdı. Ondan da qabaq Naxçıvanda 31 dekabr, Birlik və Həmrəlik günü kimi qeyd olunması və həmin günün bayram edilməsi ilə bağlı ideya irəli sürdü. Onun qanunləşdirilməsinə nail oldu. 1998-ci ildə Dünya Azərbaycanlılarının qurultayının keçirilməsi ilə bağlı ideyanı ilk dəfə irəli sürdü və biz bu qurultaya 3 il
ərzində hazırlaşmışdıq. Çünki istəyirdik ki, dünyanın müxtəlif qitələrində yaşayan azərbaycanlıların təşkilatlanmasına nail olaq. Əhsənov dedi ki, dünya azərbaycanlılarının birliyi ideyasına qarşı çıxan qüvvələr arasında qonşu dövlətlər də vardır. Onlar elə hesab edirdilər ki, dünya azərbaycanlılarının birliyi həmin dövlətlərin bütövlüyündə də təhlükə yarada bilər. Ancaq biz hesab edirik ki, məsələn, İranda yaşayan azərbaycanlıların İranın ərazi bütövlüyünə qarşı təhlükə yaransa, ilk olaraq irəli çıxıb mövqeyini ortaya qoymalıdır. Qurultayda Dünya Azərbaycanlılarının Əlaqələndirilmə Şurasının yeni tərkibi yenidən təsdiqləndi. Xoş gördük. Sizi burada televizyada görməyə çox şadam. Siz orada da aktiv idiniz, burada da maşallah. Qurultay bugün ikinci gününün işini davam elətdirir. Dünənlərim, prezident diaspora qarşısında duran strateji məsələlər haqqında danışdı. Bu günlərim o strategiyanı həlləmək üçün taktiki məsələlərdən danışır. Çox əfsuslar olsun ki, biz taktiki məsələyə gəlib çıxa bilmirik. Hələlik çox uzaqlardan danışırıq. Təcrübə bölgüsü gedir. Hər əvz təcrübəsindən danışır. O biri auditoriyada lobbyçilikdən gedir bu söhbət. Hər dövlətdən arasındakı diaspora təşkilatlarının səviyyəsi də müxtəlifdir. Oradakı insanların aktivliyinə asılı olaraq, o diaspora münasibətindən asılı olaraq. Bunların hamısını nizamlamaq üçün biraz qarışıqlıq əmələ gəlib. Çox yaxşı olardı ki, qısa qruplarda diasporla məşğul adamlar bir yerdə yığışardı. Son iki gündə keçirilən qurultay ya qatılmaq şansı mənə də nəsib oldu və sevinirəm. Əvvəla qurultayı təşkil edən bütün dostlarımıza öz təşəkkürümü bildirmək istəyirəm. Təmsilçilik baxımından hesab edirəm ki, indiyə qədər keçirilmiş qurultaylar içində ən təmsilçi qurultay, bəlkə də bu qurultaydı. O baxımdan həm də qurultayın təşkilatçılarını təbrik eləmək istəyirəm. Önəmli qərarlar qəbul olundu qurultayda. Müraciətlər qəbul olundu. Azərbaycanın taleyi yüklü ağrılarına, acılarına, problemlərinə toxunuldu. Bu açıdan əlbəttə ki, qurultay təşkilatçılarını təbrik eləmək olar. Bəzi problemlər maalesef kənarda buraxıldı. O cümlədən Güney Azərbaycan məsələsinə toxunulmadı. İranda yaşayan 35 milyon Azərbaycan türkünün özən adilində yazıb oxuma haqqı kimi ən fundamental, ən təbii, ən ilkin haqqından məhrum olması barədə gerçəklər toxunulmadı, qətiyyən toxunulmadı. Hətta Dünya Azərbaycanlılar Kongresinin sədri Sabir Üstəm Xanlı bu məsələ ilə bağlı bir təklif verdi ki, İran dövlətinə sadəcə ana dili hüququnun tanınması ilə bağlı bir müraciət ünvanlamaq olar. Və əlbəttə mən məsələnin bu tərəfini də anlayıram, başa düşürəm ki, bu tədbiri dövlət keçirir. Dövlət keçirən tədbirdə dövlətlər arası münasibətləri də nəzərə almaq lazımdır. Diplomatik əlaqələri də nəzərə almaq lazımdır. Əsas məsələ bu ki, qurultay yığmaq üçün hədəfləri hamısı çatırdı. Həm də cənab prezidentin sözləri, dedikləri əmələ gətirərək gələcək inşallah daha yaxşı olacaq. Son vətləri diaspora daha güclənib, daha fəaliyyətə gətirir, daha əməllərə gətirir. Üçüncü qurultay biz iştirak eləmişdik. Cənab prezident yenə bir məsələ qaldırdı. Səfirlikdən və diaspora əlaqələr nə cür olur? Bundan sonra yəni daha sıx olundu əlaqələri. Yəni biz, misal üçün, Kuveytdə biz Allah şükür ki, bizim Azərbaycan səfirlikdə həm öz səfirdədir ya səfirlik əməkdaşları bütün əlaqəmiz çox yaxşıdır. Onlardan çox bizə dəstəkləyir, dəstək verirlər. Azərbaycanda dünya azərbaycanlılarının dördüncü qurultayı olur. İkinci gündür qurultay davam eləyir. Mən bu qurultaya, dörd qurultay olub bugünə qədər. Bu qurultayların hamısında iştirak eləmişəm. Yəni, bu qurultayların keçirilməsi,
Azərbaycan xalqının müxtəlif ölkələrdə yaşayan millətimizin tanınmış, seçilmiş insanlarının bir araya gətirilməsi. Bunlar hamısı çox önəmli və vacib hadisələrdəndir. Dünyanın bir çox dövlətlərindən bu qurultaya 500-dən artıq adam gəlib və mənim təmsil elədiyim ölkədən də 136 nəfər azərbaycanlı bu qurultaya dəvət olunub. Əlbəttə, bu qurultayların keçirilməsində yeganə məqsədimiz Azərbaycan xalqının birliyi ilə bağlıdır. Hansı ölkədə yaşamağından asılı olmayaraq, hansı siyasi partiyalara aid olmaqlarına baxmayaraq, bizim hamımızın bir məqsədimiz var. Məqsədimiz də ondan ibarətdir ki, biz harada oluruqsa olsun, bizim Azərbaycan adında bir vətənimiz var. Mən çox şadam ki, bu 4-cü qurultayda bizim Belarus da iştirak edir. Prinsipi həmişə də iştirak eləyib neçə illər. Mənim özüm bu il birinciyəm. Mən çox şadam ki, bizim o ulu, Allah rəhmət eləsin, Heydər Əliyev ki, bunu yaratdı, hansı ki, indi bütün dünya azərbaycanlıları bu qurultaya yığılır və demək düzdür, problemlər ümumi çoxdur Azərbaycanda. Onu ki, biz müzakirə edirik, məsəl üçün, kim nə iş görür, kim nə deyir, onun öz böyük şeydir. Bu 4-cü qurultayda yığışdıq bura. Hə, çox sağ ol. İlham Əliyev dünən elə danışanda, sözünüzü mən özüm çox patriotam, özüm çox narahatam bu Azərbaycan, Qarabağ məsələləridir, hər şeydir. Mən özüm köyrəldim danışıq. Elə belə mərd, belə danışıqlar, qəşənç, həqiqədən də o elə bil ki, öz xalqından o öz elədiyi işlərin bütün söhbətləri böldü bizim. Yaxşı ki, Heydər Əliyev gəldi, onun oğlu yenə də onu davam eləyir, onun öz böyük şeydir. Həqiqədən də bütün ümumi dünya üzrə diasporalar işləyirlər bugünkü günü. Belə iş getsə, biz Qarabağda qayıdacaq, hamısını qaytaracaq. Bugünkü qurultay, mən onu demək istəyirəm ki, ilk növbədə qurultay sözü deyəndə bu böyük bir sözdür. Bugün o söz, yəni cənab prezidentimiz də çıxında bunu qeyd elədi ki, bugün 50 ölkədən nümayəndə burada iştirak edir, 500 nəfərlik nümayəndə yaşıb bura. Bu o deməkdir ki, Azərbaycanın xaricdə olan ən güclü, yəni qurumları, diaspor rəhbərləri bura yığışıb və bu boyu kütlə Azərbaycan üçün, Azərbaycanın tanınması üçün böyük işlər görür. Mən şəxsən deyə özüm haqqında, yəni bizim region Rusiya Federasiyasının Stavropol vilayəti haqqında gördüyümüz işlərdən deyə bilər ki, qurultayın da əhəmiyyəti nədir? Bugün faktlarla deyə bilərəm ki, mən hal-hazırda bütün deməli bizim qubernator səviyyəsində mən oranın şura üzvüyəm, Abşestivini Palatanın Abşestivini üzvüyəm, miqrasiya məsələlərdə şura üzvüyəm, administrasiya, şəhərin administrasiyasında şura üzvüyəm, miqrasiyadan dedim, orada da şura üzvüyük, eyni zamanda, yəni bütün qurumlarda diaspor rəhbərlərinin xüsusi 11 nəfər kürsünün biri bizimdir. Biz də onlarla oturub həmin o Sovet üzvləri ilə bir yerdə biz də iştirak edirik və bizə də ona görə də ki, hər bir diaspor rəhbəri necə güclü işlər görsə, o diasporun adı ilə bağlı məsələ olmur. O məsələ ancaq Azərbaycan Respublikasının azərbaycançılıqla bağlı olur. Çox önəmli qurultaydı. Dünya Azərbaycanlıların 4-cü qurultayı bildiyiniz kimi dünyanın bütün ölkələrində Azərbaycan icmaları bugün buradadır və müxtəlif məsələlərə bugün baxıldı və dünən də cənab prezident İlham Əliyevin çıxışı oldu. Çox proqram xarakterli çıxışı oldu və belə məlum oldu ki, ölkə rəhbərliyi bizim problemləri bizdən daha yaxşı bilir və doğrudan da çox gözəl nöqtələrə toxundu, çox gözəl lazımlı məsələlərə toxunuldu və mən belə hesab edirəm ki, bu çox vaxtında, zamanında keçirilmiş bir qurultaydı. Bəyəkdəki Dövlət Diaspor Komitəsi 10 ildir yaranıb və bu son 10 ərzində təşkilatlama məsələləri gedib. Amma bugün artıq mənə elə gəlir ki, biz başqa bir addım atmalıyıq, artıq lobbiçiliyə doğru getməliyik və ölkə rəhbərliyinə bizim qarşımıza qoyduğu məsələlərdən biri də lobbiçilik məsələsidir. Bugün Dünya Azərbaycanlıların 4-cü dayanışma birlik qurultayındayız. Çox mutluyum. Bugünə qədər yapmış olduğumuz çalışmadan dolayı da Sayın Cumhurbaşqanımız bizə bir madalya təqdim etdi. Bundan dolayı təşəkkür edib minnətdarlığımızı bildirmək istəyiriz.
Türkiye ve Azerbaycan'ın dostluk ve dayanışması bugün olduğu gibi gelecekte de en üst seviyelerde devam edecektir. Çünkü biz sözde değil, özde iki devlet, tek milletiz. Bu anlamda yaşasın Türkiye-Azerbaycan kardeşliği diyorum. Bugünkü kurultay demek olar dünya Azerbaycanlıları neçə ildən sonra dünyanın her tərəfində Azerbaycanın başkenti Bakıda bir araya toplanıp ve güzel meselelere burada imza atırlar. O cümleden yaşadığımız ölkelerde integrasiya meselesini burada tartışırlar. O cümleden Ermenilerin bu son zamanlarda Azerbaycan'a karşı apardıkları o meçrili siyasetin karşısını necə alacağımızı burada tartışırız. Bilirsiniz ki iki gün bundan önce Almanya'da Almanya parlamanı yine kondarma Ermeni soyqırımını güya ki Türkler Ermenilere soyqırım etmişler 1915'te onu təsdiq elərlər. Bu da deyil bir tək Azerbaycanlıları bütün Türk dünyasını içten yaraladı. Bizim demək olar ki diaspora olarak bundan sonra daha da güclü olmalıyıq. Bundan sonra daha da dikkatli olmalıyıq ve her zaman Azerbaycan dövləti ve dövlətçiliyinin yanında olmalıyıq. Biz diaspora təşkilatları olarak biz Azerbaycan'ın iç işlerine asla ve ebeda karışmamalıyıq. Çünkü biz harici vatandaşlarıq. Ben Azerbaycanlıyım ama İsveçliyim ben aynı zamanda. Ben İsveç pasportu taşıram. Ben istirəm ki, güclü bir Azerbaycan olsun. O Azerbaycan ki 50 milyonu təmsil eləsin. Bilirsiniz, düğünləri Azerbaycan'ın büyük bir hissəsi Güneydə. Bir hissəsi Borçalıda, bir hissəsi Dərbənddə, bir hissəsi də bizlər olaraq dağılmış Amerika'ya, Avrupa'ya, Rusiya'ya. Demək olar ki, bunlar bir-birləriylə əlaqəli olmalıdırlar. Bura Azərbaycan Cumhuriyyəti, Azərbaycanlıların, dünya Azərbaycanlıların mənəvi vətənidir. Cənab Prezident dünən də öz çıxışında dedi ki, heç olmasa Azərbaycan ailələri ildə bir dəfə, heç olmasa ana vətənə gəlməlidirlər ki, onların o uşaqlarında milli his daha da yüksəlsin. Bu qurultay da demək olar elə milli ruhun yüksəlməsinə bir vəsilədir. Və mən buradan həm bu qurultayı təşkil edənlərə, həm cənab prezidentə, həm də bizim yəni fəxrimiz olan Azərbaycanın əskərinə öz minnətdarlığımı dünya Azərbaycanlılar milli birliyi adına və Avropadan dünyaya yayımlanan Euroaz TV adına buradan elam edirəm və təşəkkürlərimi bildirirəm. Türk əskəri onu bilsin ki, mənim yaşım 65 də olsa, zamanı gəlirsə, qalxıb gəlib burada elə cibhələrdə döyüşərəm. Təcrübəm də var, İran-Rus savaşında olmuşam. Yəni, uşaqlarım da gələr, dostlarım da gələr. Güneydə, Güney Azərbaycanda bilirsiniz, bu məsələ olanda millət gəldi Araz çayının qıyısına, Təbrizdə, Ərdəbildə, Zəncanda, Urmiyyədə, Xoyda, Səlmasda küçələrə çıxdılar ki, biz sizin yanınızdayıq. Türk əskəri, Azərbaycan əskəri bizim əskərimizdir. Büyünləri, Türk dünyasının demək olar ki, göz bəbəyidir Azərbaycan. Rövşən Tağıyev, Birləşmiş Ukrayna Azərbaycanlılar Kongresinin sədri və Ukrayna Millətlər Asambleyasının sədri. Vətənə gələn hər bir anımız bizim üçün böyük bir xoşbəxtçilikdir. Amma biz xüsusən gəlmişik 4-cü Azərbaycanlılar qurultayına və Cənab Prezident İlham Əliyevlə görüş zamanı biz yeni bir mesajlar aldıq ki, növbəti 5 ildə hansı istiqamətləri biz daha da gücləndirməliyik və mən hesab edirəm ki, hər bir Azərbaycanlı vətənini sevirsə, millətini sevirsə, vətənin millətin lideri deyən sözlərə də xüsusən fikir verməlidir və o istiqamətlərdə biz işlərimizi gücləndirməliyik. Çünki biz intensiv addımlar atsaq da hələ biz lobbi
elementlerine yeni başlamışıq elde eləməyə. Xüsusən mən Ukraynadan deyə bilərdim ki, biz artıq vilayet, şəhər deputatlarımız var kongresin üzlərindən, böyük vəzifələrdə olan baş prokurorluqda, Dövlət Təhlükəsizlik Xidmətində, Müdafiə Nazirində, elm adamlarımız, tip sahəsində gənclərimiz çox aktivdir. Və hesab edirəm ki, biz son 5 ildə böyük nailiyyətlər əldə eləmişik, amma bununla biz kifayətlənmirik. Biz artıq 4-cü tabiblərdikimiz iştirak edirik və ona çox dəyərli fikirlər çok değerli fikirler var. Çok bazı olmak üzere. Hakikaten de herkesin gözümüzden kaçan dikkat edilmesi. Ülkede yaşadığımız şehirde bu işleri görerek biz daha da diasporamız adına Azerbaycan hükümetimiz adına çok büyük işler görebilir. İnanırım ki bu kurultay çok özel təsirat bağışladı bugünkü qurultay. Ona görə ki, həqiqətən də bizim cəmiyyətlərimiz, müxtəriyyətlərimiz, diasporamız ümumiyyətlə gündən günə güclənir. Bu da ölkə rəhbərinin demək olar ki, qayğısı nəticəsində onun köməkli ilə və dövlət komitəsinin köməkli ilə başa gəlir. Bugünkü axırda onlar qərar qəbul olunur ki, lobbini gücləndirmək lazımdır. Həqiqətən də bu çoxdan önce Nefes Sazirval, Kaksi Kazan. Lobbini gücləndirmək lazımdır. Onda diasporamız öz sözünü hər yerdə, dünyanın hər yerdə artıq bir güclü bir formalaşmaya dönə bilər. Bilirsiniz, mən bu haqda dünən də danışmışam və bu gün də həmin söhbət olubdu. Bir çox şəhərlərdə mən özüm Dünya Azərbaycan Kongresinin üzvüyəm. Almaniyada, Türkiyədə və digər Belçikada belə tədbirlərdə iştirak etmişəm. Və bizim cəmiyyətimiz demək olar ki, Rusiyanın ən güclü cəmiyyətlərindən biridir, diasporalarından biridir. Nərdə yaşı keçirdir, Novruz bayramı, Qurban bayramı, Orucluq bayramları, Heydər Əliyevin ad günü, bir çox tədbirlər həmişə keçirdirir. Axırıncı tədbirlərimizdən biri də iyunun 12-sində Respublika çempionatı nərd yarışı keçirdiləcəkdir. Və bütün nərd çempionatlardan fərqli olaraq bizim çempionatda birinci yer tutana 50 qramlı qızıldan nərd veririk. İkinci yer tutana 10 qramlı qızıl zərtə podarka veririk.